إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه وسلم تسليما كثيرا. أما بعد، Şeyx İbn Üseymin rəhməhullah axirətə iman barədə öz sözünü davam eləyir və belə buyurur ki: "Və yəltəhiqu bil imani bil yevmil axir, el imanu bi kulli ma yakunu ba'del maut." Deyir ki, axirətə imana ölümdən sonra olan, baş verən hər bir şey daxildir. Yəni axirət deyəndə qiyamət günü nəzərdə tutulur, lakin axirətə iman deyəndə qiyamət günündən əvvəlki bəzi şeylər də ona aid edilir. Və bu bəzi şeylər də nədir? Öldükdən sonra başlanan şeylərdir. Yəni, ölümlə başlayaraq baş verən hadisələrdir. Məsələn, insanın ölümü. Hətta bəzi alimlər axirət, yəni fəslində, axirət barədə danışanda insanın ölüm anını, yəni ehtidar deyirlər ona, o haldan başlayaraq olan hadisələri zikr eləyirlər. Yəni, insanın ölüm halından başlayaraq, sonra ölümü, ruhunun çıxmağı, sonra qəbir həyatı, dirilməsi, hesaba çəkilməsi və s. Və ona görə də Şeyx İbn Hüseymin burada ölümdən sonra baş verən, lakin qiyamət gününə qədər baş verən bərzax həyatından danışacaq, qəbir həyatından danışacaq və ona görə də deyir ki, bu, axirətə aid edilən, axirətə imana aid edilən məsələlərdir. Mislu fitnətil qabr. Məsələn, deyir, qəbir fitnəsi. Və hiyə sualul meyyiti bə'də dəfnihi ən rabbihi və dinihi və nəbiyyihi. Deyir ki, qəbir fitnəsi nə deməkdir? Ölən kəsdən qəbirdə onu dəfin etdikdən sonra, dəfin olunduqdan sonra Rəbbi barəsində, dini barəsində və Peyğəmbəri barəsində soruşulmasıdır. Yəni, iki mələk gəlir və ondan bu üç şey barədə soruşur. Və burada vacib deyil ki, sırf dəfin olunmuş, qəbirdə olmuş insan olsun, hətta yəni, suda batmış və s. hallarda yanmış və s. hansı ki, qəbir olunmayıb, yəni dəfin olunmayıb, hətta bunlara da aiddir. Sadəcə bu ad qəbir həyatı, qəbir əzabı bunlar, yəni niyə görə deyilir? Ümumi insanların çoxunun, yəni öləndə bastırıldığına görə, məhz dəfin olunduğuna görə buna, alimlər deyilər ki, buna görə buna qəbir həyatı deyilir. Lakin o demək deyil ki, kim əgər dəfin olunmayıbsa, ona bu suallar verilməyəcək və ya qəbir əzabı və ya qəbir neyməti çəkməyəcək. Hər kəs, hər ölən kəs bu həyatı yaşayacaq. Və niyə görə fitnə deyilir, qəbir fitnəsi? Çünki fitnənin mənası ərəb dilində imtihan deməkdir. Yəni, mənalarından biri imtihan deməkdir. Ona görə də bunun mənası odur ki, qəbir imtihanı, yəni qəbirdə sorğu-sual olunmaq. فَيُثَبِّتُ اللَّهُ الَّذِينَ آمَنُوا بِالْقَوْلِ الثَّابِتِ فَيَقُولُ رَبِّيَ اللَّهُ وَدِينِ الْإِسْلَامُ وَنَبِيِّ مُحَمَّدٌ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمُ. Allah Taala iman edən kəsləri bu suallarda sabit edəcək, sabit söz ilə onları möhkəmləndirəcək, sabitləşdirəcək və onlar suallara düzgün cavab verəcəklər, deyəcəklər ki, Rəbbim Allahdır, dinim İslamdır və Peyğəmbərim isə Muhammeddir, sallallahu aleyhi və səlləm. Və yudillu Allahu zalimin, fəyəqulul kafir, hə, lə ədri. Və Allah zalimləri, kafirləri azdıracaq və onlar və kafir belə deyəcək, hə, mən bilmirəm. Yəni, suallar veriləndə ona deyə bilməyəcək. Və yəqulul münafiq əvul murtəb, Lə ədri, səmi'tun nəsə yəqulunə şeyən fəqultuh. Münafiq və ya şək içində olan isə belə deyəcək. Mən bilmirəm, insanları belə nəsə deyən eşitdim və dedim. Və buradan bilinir ki,
qəbir fitnəsində, qəbirdə verilən suallara yalnız möminlər, Allaha düzgün şəkildə iman etmiş kəslər cavab verə biləcəklər, bu imtihandan keçə biləcəklər. Kafirlər və münafiqlər isə bu imtihandan keçə bilməyəcəklər. Allah Taala onları müvəffəq eləməyəcək. Halbuki bu dünyada bu suallara cavab vermək çox asandır. Rəbbin kimdir? Dinin nədir? Peyğəmbərin kimdir? Bu dünyada bunlara cavab vermək asan olsa da, qəbirdə bunlara cavab vermək asan olmayacaq. Və bu barədə şeyx qısa olaraq danışdı. İndi isə ikinciyə keçir. Əzəbul qabri və nəimuh. Qəbrin əzabı, qəbirdə olan əzab və ya neymət, və ya neymətlər. Yəni, möminlər, yaxşı əməl sahibləri qəbirdə neymət içində olacaqlar. Pis əməl sahibləri, kafirlər isə, günahkarlar isə qəbirdə əzab içində olacaqlar. Fəkunu lizzalimin minəl münafiqinə vəl kafirin. Qəbir əzabı kafirlər və münafiqlər üçün olacaq. Zalim olan, yəni kafirlərə də münafiqlərə də zalim deyilir. Qala Allahu Teala: "Və lə tara iz-zalimun fi ghamaratil-maut vel-mala'ikatu basitu aydihim, akhricu anfusakum." Allah Taala buyurur Əl-Ənam surəsi 93-cü ayədə: "Zalimləri ölüm zamanı bir görəydin. Mələklər onlara əllərini uzadar və deyər: Canınızı çıxarın." Yəni, zalimlar deyəndə kafirlər, münafiqlər nəzərdə tutulur. Artıq ölüm anında olanda, o ölüm çətinliyi, ölüm agoniyası deyirlər ona. O zaman nəyəyərlər? Mələklər onlara əzabla, onları vurmaq üçün əllərini onlara uzadarlar və onlara deyərlər ki, canınızı çıxarın. Yəni, biz sizin əzabla canınızı almağa gəlmişik. Yəni, canınızı təslim eləyin, verin. Və sonra da Allah Taala buyurur ki, Əl-yəvmə tüczəvnə əzəbəl huni bimə kuntum təqulunə aləllahi qayrəl haqq və kuntum ən əyətihi təstəkbirun. Allah Taala bizə deyir ki, və mələklər bunu deyəcəklər ki, canınızı çıxarın və sonra da deyəcəklər ki, bugün, fikir verin, deyəcəklər ki, Allahın adına nahaq danışdığınıza və onun ayələrinə qarşı təkəbbürlülük etdiyinizə görə bu gün alçaldıcı əzabla cəzalanacaqsınız. Və fikir verin, burada bizə lazım olan əsas məsələ odur ki, deyir ki, bu gün, yəni ölüm anında, bu bizə mələklərin ölüm anında zalimlara etdiyi davranışdır. Yəni artıq ölüm halıdır. Onların, zalimların canını alanda belə eləyirlər, belə deyirlər və nə deyirlər? Deyirlər ki, Əl-yəvmə tüczəvnə əzəbəl-hun. Bugün sizə alçaldıcı əzab veriləcək, yəni şiddətli alçaldıcı əzab veriləcək. Bu da nə deməkdir? Bugün deyəndə, bugün hər kəs öləndə qiyamət günü olmur ki, ona görə də bugün deyiləndə başa düşülür ki, artıq insan öləndən sonra qəbir həyatına keçir və zalimlar, kafirlər, münafiqlər ölən günü əzaba uğrayacaqlar. Və bu əzab da nədir? Qəbir əzabıdır. Ona görə də bu ayə qəbir əzabına dəlil olan ayələrdən biridir. Və sonra şeyx deyir ki, Və qalə tə'alə fi əli firavun və ikinci ayəni indi gətirəcək, ikinci dəlili, o da firavun, əli firavun barədədir. Yəni, firavunun tabiçiləri barədədir ki, Allah da onlar haqqında buyurub, Ən-nəru yu'radunə əleyhə quduvvən və əşiyyə وَيَوْمَ تَقُومُ السَّاعَةُ أَدْخِلُوا آلَ فِرْعَوْنَ أَشَدَّ الْعَذَابِ Fikir verin, bu Ğafir surəsi 46-cı ayədədir. Onlar səhər və axşam oda ərz olunurlar, yəni oda salınırlar. Bir dəfə səhər, bir dəfə də axşam. Sonra fikir verin, nə deyir? Və deyir, qiyamət qopacağı gün isə deyiləcək. Əli Fironu, yəni Fironun tabiçilərini, yəni Fironla olanlar, ən şiddətli əzaba salın. Və burada da bizə lazım olan yeri, qəbir əzabına dəlil olan odur ki, burada Allah Taala bizə bildirir ki, onlar hər gün, səhər və axşam oda salınırlar. Və sonra da deyir ki, qiyamət günü isə
Fironun yəni tabeçilərini, Fironun tabeçilərini ən şiddətli əzaba salın. Demək, burada belə başa düşülür ki, bu qiyamət günündən əvvəldir. Qiyamət günündən əvvəl də insan öləndən sonra harada olur? Bərzəx həyatında, qəbir həyatında. Bu da bir daha dəlildir ki, qəbirdə insan, yəni zalimlər, kafirlər əzab içində olur. Qəbir əzabı haqqdır. Sonra hədislərə keçir. وَفِي صَحِي مُسْلِمْ مِنْ حَدِيثِ زَيْدِ بْنِ ثَابِتْ رَضِيَ اللَّهُ عَنْهُ عَنِ النَّبِي صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ أَنَّهُ قَالْ فَلَوْلَا أَلَّا تَدَافَنُوا لَدَعَوْتُ اللَّهَ أَنْ يُسْمِعَكُمْ مِنْ عَذَابِ الْقَبْرِ الَّذِي أَسْمَعُ مِنْهِ Səhih Müslimdə Zeyd ibn Səbitin rəvayət elədiyi hədistə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub, deyir, əgər sizin dəfin olunmağınız olmasaydı, onda Allaha dua edərdim ki, mənim eşitdiyim qəbir əzabını sizə də eşitdirsin. Sümmə əqbələ bi vəcih, fəqal, təəvvəzü billəhi min əzəbin nar. Sonra deyir, üzünü çevirir, yəni onlara tərəf çevirir və deyir ki, Allahdan odun, cəhənnəmin əzabından sığının. Allaha odun əzabından, yəni cəhənnəmin əzabından sığının. Qalu, nəuzu billəhi min əzəbin nar. Onlar da orada olanlar, səhabələr də deyirlər ki, Cəhənnəmin odundan Allaha, cəhənnəmin əzabından Allaha sığınırıq. Fəqalə təəvvəzü billəhi min əzəbil qabr. Sonra deyir ki, qəbir əzabından Allaha sığının. Qalu nəuzü billəhi min əzəbil qabr. Onlar da deyirlər ki, biz qəbir əzabından Allaha sığınırıq. Qalə təəvvəzü billəhi min əlfitəni mə zahərə min həvə mə batan. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, fitnələrdən həm aşkar olan, həm də batində olan, yəni gizlidə olan fitnələrdən Allaha sığının. Qalu nəuzu billahi minəl fitəni mə zahrə mihə və mə batan. Onlar da deyirlər ki, həm aşkar olan, həm də gizli olan fitnələrdən Allaha sığınırıq. Qalə təəvvəzü billahi min fitnəti dəccəl. Qalu nəuzu billahi min fitnəti dəccəl. Sonra Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, Dəccalın fitnəsindən Allaha sığının və onlar da deyirlər ki, Dəccalın fitnəsindən Allaha sığınırıq. Bu hədisdə, burada fikir verirsiniz, Peyğəmbər sallallahu aleyhi ve sellem əvvəldə nə deyir? Deyir, siz əgər sizin dəfin olunmağınızdan və ya dəfin olunmamağınızdan qorxmasaydım, onda Allaha dua edərdim ki, sizə qəbr əzabını eşitdirsin. Və burada dəfin məsələsi, dəfin olunmağınızdan qorxmaq məsələsi, Orada alimə bir neçə rəy gətirirlər. Onlardan ən etibarlı rəylər odur ki, birinci ola bilər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bunu desin ki, yəni, mən qorxuram ki, siz bir-birinizi dəfin etməzsiniz. Yəni, qəbir əzabını eşitsəniz, insanların qəbirdə necə əzab çəkdiklərini, onların səsini eşitsəniz, onda, yəni, qorxudan öz ölülərinizi bastırmazsınız. Qorxudan bastıra bilməzsiniz. Yəni, özünüzdə ona qüvvə tapa bilməzsiniz. Özünüzdən gedərsiniz və s. Bu birinci şərhidir. Bəzi alimlər bunu belə izah eləyirlər. İkinci şərhidə odur ki, əgər dəfin olunmanızdan qorxmasaydım, yəni əgər sizin bu səsdən, bu yəni əzabı eşitməkdən qorxub öləcəyinizdən və Yəni, dəfn olunacağınızdan qorxmasaydım. Yəni, bu o cür qüvvətli, o cür dəhşətli bir şeydir ki, ya Peyğəmbər sallallahu aleyhi ve sellem qorxurdu ki, əgər Allaha dua eləsə və Allah insanlara eşitdirsə qəbir əzabını, insanlar ona tab gətirə bilməz, ölərlər, dəfn olunanlar, onlar da qəbirdə olarlar. Ya buna görə, ya da ki, nəyə görə ola bilər ki, insanlar öz yaxınları öləndə, yəni, qohumları və s. öləndə onları gətirib bastırmaqdan qorxardılar. Bu iki və bundan başqa da rəylər deyən var alimlər arasında. Hər bir halda hədisin əvvəlində də qəbir əzabına dəlil var. Peyğəmbər sallallahu aleyhi ve sellem sözündə həmçinin hədisin ortasında da Peyğəmbər sallallahu aleyhi ve sellem onlara əmr eləyir ki, təəvvəzü billəhi min əzəbil qabr,
Allaha qəbir əzabından sığının. Burada da bir daha qəbir əzabının haqq olmasına dəlil var. Və əmmə naimul qabr, qəbir neymətlərinə gəldikdə isə fəlil müminin əs-sadiqin. Onlar sadiq olan, düzgün olan möminlər üçündür. Qal Allahu Teala, innəl-ləzina qalu rabbuna Allah, thumma istəqamu, tətənəzzəlu əleyhimul mələikətu, əllə təxafu, və lə təhzənu, və əbşiru bil cənnətilləti kuntum tuadun. Fussilət suresi 30-cu ayədə Allah Teala buyurur ki, həqiqətən o kəslər ki, dedilər, Rəbbimiz Allahdır, sonra isə düz yolu tutdular, yəni düzgün yolda oldular, onların üzərinə mələklər enər və onlara belə deyərlər, qorxmayın, kədərlənməyin və müjdələnin. Yəni, onları müjdələyərlər. Nə ilə müjdələyərlər? Sizə vəd olunan cənnət ilə müjdələnin. Yəni, düzgün şəkildə iman edənlərə, Allaha imanında sadiq olanlara mələklər onların üzərinə enər və onlara deyər ki, qorxmayın, kədərlənməyin və onlara vəd olunan cənnət ilə müjdələyər. Və burada bu məsələ, yəni mələklərin enib möminləri müjdələməsi, təfsirçilər bu barədə bəziləri ixtilaf eləyiblər. Bəziləri deyiblər ki, bu ölüm anındadır. Bəziləri deyiblər, yox, qiyamət qopandadır. Amma ən düzgün görünən və bu rəylərin hamısını cəm eləyən rəy isə nədir? Odur ki, bu məsələ, yəni mələklərin enib möminləri müjdələməsi üç yerdə olur. Birincisi, ölüm zamanı, ikincisi, qəbirdə, üçüncüsü də dirildiləndə, yəni qiyamət günü. Yəni, bu üç yerin üçündə də mələklər möminləri cənnətlə müjdələyirlər. Və burada da dəlil nədir? Bu ayəni niyə görə şeyx gətirib möminlərin qəbirdə nemət içində olmağına? Məhz burada öldükdə və qəbirdə mələklərin möminlərə dediyi sözə görə. Demək, möminlər öləndə də gözəl şəkildə ölürlər, rahat şəkildə mələklər ehtiramla, hörmətlə onları ikram edərək onların ruhlarını alır və həmçinin ondan sonra qəbirdə də onlar nemət içində olurlar. Sonra və qalə tealə başqa bir ayə gətirir buna dəlil. Fələulə izə bələğətil xülqum və əntum xinə izin tanzurun və nəxnu əqrabu iləyhi minkum və ləkin lə tübsirun. Allah Teala buyurur ki, Allah Teala buyurur ki, ruh və ya can hulquma, yəni boğaza çatdığı zaman siz o zaman baxırsınız. Biz isə ona sizdən daha yaxınıq. Lakin siz bunu görmürsünüz. Sonra da buyurur ki, fələulə in kuntum qayra mədinin və deyir, əgər siz inanmırdınızsa, yəni hesaba çəkiləcəyinizə inanmırdınızsa, iddia edirsiniz ki, hesaba çəkilməyəcəksiniz öləndən sonra, tərciunəhə in kuntum sadiqin, əgər düz deyirsinizsə, onda o ruhu, o canı qaytarın. Yəni biz onu indi çıxardırıq, alırıq. Əgər siz deyirsinizsə ki, biz sizi hesaba çəkməyəcəyik, yəni dirilişə, axirətə inanmırsınızsa, onda bacarırsınızsa, düz deyirsinizsə, o ruhu qaytarın bədənə. Fəəmmə inkənə minəl müqarrabin. Və sonra Allah Teala buyurur ki, lakin əgər o yaxınlaşdırılmışlardan, yəni yaxşı əməl sahiblərindən, günahlardan çəkinib əmrləri yerinə yetirənlərdəndirsə, o insan, o can, fəruhun və reyhanun və cənnətu nəim. Deyir ki, onda ona rahatlıq, yəni gözəl qoxu, rəhmət, ruzi, sevinc və
nəyim cənnəti var? Bu sadaladıqlarım təfsir alimlərinin rəyləridir və bunların hamısı da düzgündür. Hamısı ruh və reyhən deyəndə bunların hamısı nəzərdə tutula bilir. Və bu da nəyə misaldır? Allah Taala burada canın boğaza çatdığı zaman, yəni insanın ruhunun çıxarıldığı zamandan bizə bəhs eləyir və sonra da buyurur ki, yaxşı əməl sahibləri, yəni yaxşılıqlarda öndə gedənlər nədir? Onlara rahatlıq, neymət, ruzi və s. veriləcəkdir və alimlər deyirlər ki, bu ayədə, bu ayələrdə, daha doğrusu Əl-Vaqiə surəsi 83-cü ayədən 89-cu ayəyə qədər olan ayələr də məhz qəbir həyatının və qəbir neymətlərinin bir yəni sübut edicisidir, yəni bir dəlildir. Və sonra da şeyx buyurur ki, وَعَنِ الْبَرَى بْنِ عَازِبِ رَضِيَ اللَّهُ عَنْهُ أَنَّ النَّبِيَ صَلَّى اللَّهُ عَلَيْهُ وَسَلَّمَ قَالَ فِي الْمُؤْمِنِ اِذَا اَجَابَ الْمَلَكَيْنِ فِي قَبْرِ Və məşhur hədistə Bara bin Azib radiyallahu anhunun rəvayət elədiyi hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm mələklərin suallarına cavab verən, yəni qəbirdə mələklərin suallarına cavab verən mömin barədə belə buyurur ki, Yunadi munadin minəssəmə göydən bir carçı car edər, yəni çağırar ki, nida edər ki, Ən sadəqa abdi qulum düz dedi, fəəfrişuhu minəl cənnə, ona cənnətdən xalça sərin, və əlbisuhu minəl cənnə, onu cənnətdən geyindirin, və əftəxu ləhu bəbən iləl cənnə, ona cənnətə qapı açın. Qalə fəyətihi min rəvxihə və tibihə, və yusəxu ləhu fi qabrihi məddə basarih. Və sonra da deyir ki, onun üçün ona cənnətin qoxusundan, ətrindən gələr və qəbrində onun üçün genişlənər, yəni qəbri onun üçün genişlənər, hətta gözünün gördüyü yerə qədər, yəni göz gördüyü yerə qədər, yəni böyük bir şəkildə onun üçün qəbri genişlənər. Və bunlar da hamısı nədir? Qəbirdə olan hadisələrdir. Qəbirdə mələklərin suallarına cavab verən və düzgün danışan, çünki mömindən başqa onlara düzgün cavab verə bilən olmayacaq və həmən möminlərə də Allah Taala əmr edəcək ki, bu nemətlər veriləcək. Sanki o qəbri onun üçün bəzi hədislərdə gəldiyi kimi cənnət bağçalarından bir bağçaya çevriləcək. Ravahu Əhməd və Əbu Davud fi hədisin tavil. Bunu Əhməd və Əbu Davud rəvayət eləyib uzun bir hədisdə və bunun bir hissəsini gətirib yanlışıq bizə lazım olan hissəsini bu hədisdə həmçinin qəbir həyatının, bərzəx həyatının mövcudluğuna və qəbir əzabında qəbir həyatında möminlərin nemət içində olmasına dəlildir. Və qad dalla qavmun min əhli zeyğ fə ənkaru əzabəl qabr. Şeyx sonra davam edir sözünə və deyir ki, zeyğ əhlindən, haqdan yəni meyl etmiş, azmış kəslərdən bəziləri qəbir əzabını inkar etməklə zəlalətə düşüblər. Yəni, qəbir əzabını inkar eləyirlər. Və nəimə, həmçinin qəbir əzabını və qəbir neymətlərini inkar eləyirlər. Zəimina ənə zəlikə qayru mümkinin li müxaləfətihi l-vaqi. Onlar niyə görə bunu inkar eləyirlər? Belə iddia eləyirlər ki, qəbir əzabı və ya qəbir neyməti real deyil. Yəni, reallığa müxalif olan bir şeydir, yəni mümkün olan bir şey deyil. Qalu fə innəhu ləv kuşifə anil meyyiti fi qabri, ləvucidə kəmə kənə aleyh, vəl qabru ləm yətəqayyar bi siətin vələ dıyq. Onlar deyirlər ki, əgər meyyitin üstü açılsa, qəbri açılsa, onda görürlər ki, necə var etsə qəbir elədir. Yəni qəbir değişməyib, nə genişlənib, nə də daralıb. Yəni, bunlar buna görə inkar edirlər qəbir əzabını ki, biz qəbir açsaq, görəcək ki, qəbir elə yəni, qazıldığı kimidir. Orada heç bir əzab, heç bir də neymət yoxdur, nə genişlənib, nə də daralıb. Və hədə zə'mu batılun bişşər'i vəl-hissi vəl-aql. Şeyx İbn-i Hüseymin rəhimə Allah deyir ki, bu iddia
batildir. Şəriətlə, his ilə və ağıl ilə. Yenə də keçən dəfəki kimi axirətə dirilişə inanmayanlara necə rədd eləmişsə, burada da elə rədd eləyir, lakin üç şeylə, şəriət ilə, hiss ilə, bir də ağıl ilə. Ağılla daha doğrusu. Və deyir ki, əmmə şər'u, şəriətə gəldikdə, fəqat səbəqətin nususu dəllətu alə thubuti əzəbil qabri və naimi. Şəriətin dəlilləri barədə yuxarıda danışılıb. Yəni, bir neçə aya, bir neçə hədis gətirib, bunlar hamısı qəbir əzabını və qəbir neyməti haqq olduğuna dəlalət edir. Və bir dənə də hədisi də əlavə olaraq burada yenə şeyx gətirir və deyir ki, وَفِ صَحِحِ الْبُخَارِي مِنْ حَدِيثِ ابْنِ عَبَّاسٍ رَضَيَ اللَّهُ عَنْهُمَا Bu, Səhih Buxarədə keçən İbn Abbas radiyallahu anhümənin hədisi var ki, o belə deyib, qal, خَرَجَ النَّبِيُّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ مِنْ بَعْضِ حِطَانِ دِينَ Peyğəmbər sallallahu aleyhi və səlləm Mədinənin bəzi bağçalarından, yəni hansısa bir bağçasından, bağından çıxdı. فَسَمِعَ صَوْتَ اِنْسَانَيْنِ يُعَذَّبَانِ فِي قُبُورِهِمَا Və qəbirlərində əzab çəkən, əzab verilən iki insanın səsini eşitdi. Fikir verin, qəbirdə əzaba düşar olan, əzab verilən iki insanın səsini eşitdi. Və dəqərəl hədis və sonra da hədisi dalını zikr eləyir. Lakin bizə lazım olan hissəsi nədir? Məhz odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm iki nəfərin qəbirdə əzab verilməsini eşitmişdi. Və fihi və bu hədisdə deyilir ki, Ənnə əhədəhumə kənə lə yəstətiru minəl bəul və fi rivayətin min bəulih Və bu hədisdə deyilir ki, onlardan biri, yəni səbəb nə idi bunların bunların əzab verilməsinə, yəni ki, bunlara əzab verilməyin səbəbi nə idi qəbirdə? O idi ki, biri ona görə əzab olunurdu ki, çünki o nəcasətdən, yəni sidikdən qorunmurdu. Və başqa rivayətdə gəlir ki, öz sidiyindən qorunmurdu. Və وَاَنَّ الْآخَرْ كَانَ يَمْشِ بِالنَّمِيمَ O birisi isə nəmimə ilə məşğul idi. Yəni, insanların arasını pozmaq üçün, fəsad vermək üçün insanların sözlərini bir-birinə çatdırmaqla məşğul idi. وَفِي رِوَايَةٍ لِمُسْلِمْ لَا يَسْتَنْزِهُ مِنَ الْبَوُلِ Və Müslimin rivayətində isə gəlir ki, o, yəni, yenə də CD-dən, yəni, çəkinmirdi. Və fikir verirsiniz, burada artıq qəbir əzabı kimə olacaq, kim qazanır, kim haqq edir qəbir əzabını. Bir neçə günahlar var ki, onlar adları çəkilərək hədislərdə gəlib. Onlardan da ikisi bu günahlardır. Birincisi, yəni sidikdən, nəcasətdən qorunmamaqdır. İkincisi isə nədir? Nəmimədir, yəni nəmmamlıq eləmək, söz gəzdirməkdir. Bu günahlara görə Allah Taala həmən o iki insanı hərəsinin bir günaha görə cəzalandırırdı qəbirdə. Və başqa günahlarda var və həmçinin tək günahlar varid olmasa belə ümumən günah əhlinə, həmçinin küfr əhlinə qəbir əzabı olacaq. Bu da ümumi hədislərdən başa düşülür. Və sonra da deyir ki, və əmməl his, yəni şəri dəlillərlə yəni bitirdi şeyx artıq bir neçə Quran ayəsi və bir neçə də hədis zikr elədi. İndi isə keçir hissi dəlillərə. Biz hissi dəlil deyəndə keçən dəfə demişdik ki, bu yəni gözlə görünən, qulaqla eşidilən, hiss olunan, yəni bu dəlillər nəzərdə tutulur. Və bu da nədir? فَإِنَّ النَّائِمَ يَرَى فِي مَنَامِهِ أَنَّهُ كَانَ فِي مَكَانٍ فَسِيحٍ بَهِيجٍ يَتَنَعَمُ فِيهِ Deyir ki, məsələn, yuxuda olan kəs, yatan kəs yuxuda görür ki, böyük və gözəl bir yerdədir, geniş və gözəl bir yerdədir və orada neymət içindədir, yəni neymətlənir. اَوْ أَنَّهُ كَانَ فِي مَكَانٍ ضَيِّقٍ مُوحِشٍ يَتَأَلَّمُ مِنْهُ Və ya görə bilər ki, yəni dar və yəni təklikdə, yəni heç nə olmayan qorxulu bir yerdədir və orada ağrıyır, yəni ağrı çəkir, əzab çəkir. Və rubbə mə yəstəyqızu əhyənən min mərəə Və həm ola bilər ki, bəzən
gördüyündən oyanır. Və bu insanlarda çox olur. Yəni, insan əzab olunur yuxuda, halbuki özü orada deyil bədəni ilə. Və bir də görsən ki, insan ağlayan yerdə oyanır və ya ağrıyaraq oyanır və ya sevinərək oyanır. Yəni, onların hamısını insan hiss eləyir. Və məə zəlikə fəhu alə firaşih fi hücrətih alə məhu aleyh. Və deyir, bununla yanaşı, o öz yatağındadır, öz otağında, öz yatağındadır. Yəni, yatıb. وَالنَّوْمُ أَخُ الْمَوْتِ Və deyir ki, yuxu da ölümün qardaşıdır. Yəni, şeyx burada demək istəyir ki, əgər yuxuda, ölümün qardaşı olan yuxuda belə şey baş verə bilirsə, insan bunu hiss eləyə bilirsə, onda niyə də öləndən sonra olmasın ki? Və niyə də qəbirdə olmasın? Və niyə də qəbirdə olmasın, baxmayaraq ki, onun bədəni qəbirdədir? Burada da onun bədəni yataqdadır, lakin bunların hamısını hiss eləyir. Və lihədə səmməhu Allahu Teala vəfə. Ona görə də burada yuxu barədə deyir ki, dedi ki, yuxu ölümün qardaşıdır vədir. Ona görə də Allah Teala yuxunu vəfat adlandırmışdı. Qalə Allahu Teala, Allahu yetəvəffəl ənfusə xinə məvtihə və ləti ləm təmut fi mənəmihə. Deyir ki, Allah Teala buyurub Əz-Zümər surəsi 42-ci ayədə ki, Allah canları öldükləri zaman, yəni vəfat etdirir, alır, ölümləri gəldiyi zaman onların canlarını alır, onlardan ölməyənləri isə yuxuda alır. Yəni, kim ki ölür, artıq əcəli çatıb ölüb, Allah Teala onların canını alır. Lakin kimlərin ki əcəli çatmayıb, onlar ölməyiblər, onların yuxuda olarkən Allah Teala canlarını alır. Fəyumsiku lləti qada əleyhəl məutə və yursilul uxra ilə əcəlin müsəmmə. Deyir sonra, kimə ki deyir, qədərdə yazıb, kimə ki hökum verib ki, bu ölsün, bu ölür, onu nəyir, saxlayır, yəni onun canını saxlayır, qaytarmır. Obrisini isə məlum olan, yazılmış bir vaxta qədər, qədərə qədər nəyir, göndərir. Aydındır, bu ayədə nəyi bildirir? Allah Teala həm yuxunu, həm də ölümü vəfat adlandırır. Yəni, Allah onları ikisini də vəfat elətdirir, canını alır. Lakin, hansının ki qədərində ölüm yazıbsa, onu saxlayır, artıq ölür o insan, yox, hansının hələ əcəli gəlib çatmayıbsa, onu qaytarır, yəni bədənlə. Aydındır. Və ona görə də şeyx bunu niyə görə gətirir? Yenə də deyirəm, ona görə gətirir ki, bu hissi olan dəlildir. İnsan bunu həqiqətən də hiss eləyir yatanda. Və yatmaq da ölməyin nəyidir? Qardaşıdır. Və əmməl aql, ağlı dəlil, əqli dəlil isə, fə innən naimə fi mənəmihi yarar rüyəl haqqəl mutabiqəl lilvaqə. Əqli dəlil də odur ki, yuxuda olan kəs, yatan kəs hərdən öz yuxusunda doğru, haqq olan bir, real olan bir yuxu görür, yəni həqiqəti görür. Və rubbəmə rəən nəbiyyə sallallahu aleyhi və səlləmə alə sifəti. Və ola bilər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmi belə öz vəsfində, yəni olduğu kimi Peyğəmbər sallallahu aleyhi və səlləmi necə olubsa, elə görə bilər insan onu. Və mən rəəhu alə sifətihi fəqəd rəəhu haqqa. Deyir ki, və bilirik ki, hədisdə gəlib ki, kim Peyğəmbər sallallahu aleyhi və səlləmi olduğu kimi öz vəsfində görərsə, o haqdır. Yəni, şeytan onun şəklinə girib insanın yuxusuna gələ bilməz. Və məə zəlik, və bununla bərabərsə, buna baxmayaraq, fənnəimu fi hücrətihi alə firaşihi bəidun əmmərəa. Deyir ki, bu yatan kəs öz otağında, öz yatağındadır və gördüyündən nədir? Uzaqdır. Lakin görür və real olan bir şeyi görür. Həqiqəti görür. Fə izə kənə hədə mümkinən fi əhvəli dünya, əfələ yəkunu mümkinən fi əhvəli əxirə. Deyir, yəni, əqli dəlil də nədən ibarətdir? Deyir, əgər bu dünyavi hallarda mümkündürsə, yəni bu yuxu dünyavi haldır, dünyada baş verir bizinə. Onda deyir, niyə görə axirətdə bu mümkün olmasın? Aydındır, yəni insan ağılla fikirləşəndə bu onun üçün dəlildir.
yuxu onun üçün, yuxuda gördükləri, hiss etdikləri onun üçün hissi dəlildir. Lakin fikirləşəndə, ağılla fikirləşəndə ki, əgər bu şeylər yuxuda mümkündürsə dünyada, niyə görə axirətdə öləndə mümkün olmasın? Bu da onun üçün əqli dəlildir. Sonra deyir: "Və əmətimaduhum fimə zəəmuhu alə ennəhu ləv kuşifə anil meyyit fi qabrih ləvucidə kəmə kənə aleyh. والقبر لم يتغير بسعه ولا ضيق فجوابه من وجوه." Və deyir, lakin onların deməkləri ki, çünki biz bayaq dedik ki, kafirlər qəbr əzabına, qəbr nemətinə inanmayanlar nə deyirlər? Onlar iddia eləyirlər ki, biz səhv deyirik. Yəni qəbr həyatı yoxdur, çünki qəbri açanda onun dəyişilmədiyini görürsən, necə var idisə elə qaldığını görürsən. Və bunun deyir cavabı bir neçə hissədən ibarət, yəni bir neçə vəcihdən buna cavab vermək olar. Min həl ulə, onlardan birincisi, ənəhu lə təcuzu muaradatu mə cəəh bihiş şərə. Bimithli hədihi şübuhəti dəxilati əlləti ləu təəmmələl muaridu bihə mə cəəh bihiş şərə haqqat təəmmüli ləalimə butlənə hədihi şübuhət. Deyir ki, birinci cavab odur ki, şəriətin gətirdiyi şeylərə, şəriətin gəldiyi, yəni ayələrdə və ya hədislərdə gələn şeylərə belə şübhələrlə onları rədd eləmək, onlara müxalif çıxmaq icazəli deyil. Hansı ki, bu şübhələr, yəni əslində zəif və batil olan şübhələrdir və o, yəni bunlara qarşı çıxan bu şübhələrin sahibi əgər həqiqi haqq olaraq oturub düşünsə, fikirləşsə, onda on öz şübhələrinin necə batil olduğunu başa düşər. Yəni, ağılla, naqis ağılla, zəif şübhələrlə Allahın vəhiyinə qarşı çıxmaq, ağlıva görə Allahın vəhiyini rədd eləmək olmaz. Və qəd qilə, və kəm min وكم من عيب قولا صحيحا وآفته من الفهم السقيم. Necə ki şair deyib ki, neçə-neçə səhih sözü, səhih qövlü eybləşdirən, yəni eyb edən var ki, əslində onun bəlası öz xəstə fəhmidir. Yəni özünü düzgün başa düşmədiyinə görə düzgün olan bir sözü, düzgün olan bir qövlü haqqı nəyir? Eybləndirir. Əsləni, ikinci cavab, deməyin, birinci cavab bu idi. İkinci cavab da nədir? Ənə əhvaləl barzəxi min umuril qeybilləti lə yudrikuhəl his. Bərzaxın halları, bərzax bilirsiniz də, yəni keçid həyatına deyilir, öldüydən sonra, lakin qiyamətə qədər olan, yəni qəbir həyatına bərzax həyatı deyilir. O da deyir ki, bərzaxın halları qeybdəndir, qeybi məsələlərdəndir. Hansı ki, onu his dərk eləmir. Hiss deyəndə, yəni, o nə görülmür, nə də eşidilmir. Qeyb nə deməkdir? İnsanların, yəni, müşahidə etməsindən, görməsindən qeybdə olan şeylərdir. Və ləu kənət tudraku bil his, deyir, əgər o, yəni, qeyb və ya bərzax həyatı, əgər hisslə dərk olunsaydı, yəni, əgər görülsəydi, eşidilsəydi və s. لفاتت فائدة الإيمان بالغيب ولتساوى المؤمنون بالغيب والجاحدون في التصديق بها. Onda deyir, qeybə iman etməyin bir faydası qalmazdı və möminlərlə, yəni qeybə iman edənlərlə onu təsdiq etməyib, onu inkar edənlər eyni olardılar. Aydındır. Yəni, şeyx demək istəyir ki, Allah Taala öz qullarını imtihana çəkib ki, onlara özünü, mələklərini, axirəti və s. qeybi nəyib? Yəni, qeyb edib. Yəni, gözə görünməz, eşidilməz və s. hisslə dərk olunmayan edib. Aydındır. Yəni, bu dünyada biz bunların heç birini görmürük və bu elə bu da bizim imtihanımızdır ki, Allah Taala görsün ki, kim qeybə iman edir, kim isə etmir. Əgər hamı hər şeyi görsəydi,
Onda nə var idi? Hamı nə edərdi? İman edərdi. Onda nə möminlər, nə kafirlər bir-birindən ayrılmazdı. Hamı eyni olardı. Və bərzax həyatı da, qəbir həyatı da qeyb olduğuna görə, ona görə nədir? Bu da bizə bir imtihandır və bu hisslə dərk oluna bilməz. Əsərlik, üçüncü cavab, Ənəl əzəbə və nəimə və siətəl qabri və dıqahu innəmə yudriku həlməyyütü dünə qeyri. Əzabdır, neymətdir, qəbrin genişlənməyidir və ya darlaşmağıdır. Bunları yalnız ölən kəs, qəbirdə olan ölən kəs dərk eləyə bilər, başqası yox. Və hədə kəmə yaran naimu fi mənamihi ənəhu fi məkanin dayiqin muhiş əv fi məkanin vasiin bəhic. Və bu da deyir, nəyə oxşuyur? Necə ki, yatan kəs öz yuxusunda, məsələn, görür ki, o dar və heç kimin olmadığı bir yerdədir və ya görür ki, geniş və gözəl bir yerdədir. وَالَّذِي حَوْلَهُ لَا يَرَى ذَٰلِكَ وَلَا يَشْعُرُ بِهِ. Lakin onun yanında, o yatan insanın yanında ola bilər ki, çoxlu insanlar olsun, lakin o insanlar o kəsin, yatan kəsin gördüyünü görmürlər və onu hiss eləmirlər. وَلَقَدْ كَانَ النَّبِيُّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ يُوحَى إِلَيْهِ. Peyğəmbər sallallahu aleyhi və səlləmə o vaxt vəhi gələrdi. وَهُوَ بَيْنَ أَصْحَابِهِ. Və o öz səhabələrin arasında olanda ona vəhi gələrdi. فَيَسْمَعُ الْوَحِي. O, vəhiyi eşidərdi. Və lə yəsmə'uhu səhabə. Lakin onun ətrafında olan səhabələr isə vəhiyi eşitməzlər. Və rubbəmə yətəməssəlu ləhul mələku rəculən fəyükəllimuhu və səhabətü lə yərəvnəl mələkə və lə yəsmə'unəh. Və ola da bilərdi ki, mələk gələrdi insan kişi şəklində və Peyğəmbər s.ə.v. danışardı. Lakin səhabələr orada olduğu halda mələki görməzdilər və onun dediklərini eşitməzdilər. Yəni, burada şeyx demək istəyir ki, bunlar hamısı mümkündür, hətta dünyada mümkündür. Yəni, bu şeyi insan özü kimə aiddirsə, o görüb eşidə bilər. Qalanları görüb eşidə bilməz və qəbirdə olan özü qəbir əzabını və ya neymətini görür, hiss eləyir. Bu, onunla baş verir, lakin başqaları bunu hiss eləmir, görmür. Necə ki, yatanda başqaları sənin yuxunu görmürlər və ya necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem mələyi görürdü, vəhiyə eşidirdi, amma başqalar bunu edə bilmirdilər. Ər-Rabi dördüncü isə, dördüncü yəni, tərəfdən rədd verir şeyx. Ənə idrakəl xalqi məhdudun bimə məkkənəhumullahu tealə min idrakih. Dördüncü cavab odur ki, insanların, məxluqların idrakı, bir şeyi dərk eləməsi məhduddur, yəni həddi var. Hər şeyi insan dərk eləyə bilməz. O həddə nədir? Allah Taalanın ona verdiyi həddi. Dərk eləmək həddi. Və lə yumkinə ən yudriku kullə məvcud. Ola bilməz ki, insan hər bir mövcud olan şeyi, hər bir məxluqu dərk eləsin. Fəs-səməvatu səm'u vəl-ardu və mən fihinnə və kullu şeyin yusəbbühü bihamdillahi təsbihən həqiqiyyə. Deyir ki, yetdi göydü, yerdi və onlarda olanlar hər şey və hər kəs Allahı həmd edərək ona təriflər deyir, onu tərifləyir və bu həqiqidir, yəni məcazada yox, həqiqi mənada hər bir şey, hətta bizim cansız dediyimiz şeylər belə, əşyalar belə neynir? Allah da alaya təriflər deyir, ona həmd edir. Yüsmi'uhullahu ta'ala mən şəə min xalqi. Allah da Allah hərdən istədiyi kəsə bunu eşitdirə bilir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə eşitdirmişdi bunlardan bəzisini. Və mə əzəlikə huvə məhcubun ənə. Lakin bununla yanaşı nədir? Biz əminik, iman etmişik. Allah da Allah bizə Quranda bildirib ki, hər şey Allahı təsbih edir, tərifləyir. Lakin nədir? Bu bizdən bağlanıb, bu bizdə görünmür. Bu bizim üçün nədir? Qeybdir. Və fi zəlikə yəqulullahu tealə, Allah da bu barədə buyurub, Tüsəbbihü ləhü səməvətü səb'u vəl ardu və mən fihin və in min şeyin illə yüsəbbihü bihəmdih və ləkin lə təfqəhunə təsbihəhum. Əl-İsra surəsi 44-cü ayədə Allah da buyurur ki, yetdi göy, yer və onlarda olanlar
ona tərif deyirlər. Yəni Allaha tərif deyirlər. Və deyir ki, elə bir şey yoxdur ki, ona həmd edərək ona tərif deməsin. Lakin siz onların təriflərini, təsbihlərini başa düşmürsünüz, bilmirsiniz. Və həqədə şeyatın. Bu misal aydındır. Yəni, hər bir şeyi biz dərk eləyə bilmərik. İkinci misal nədir? Yəni, birinci misal gətirdi ki, hər şey təsbih edir, tərif edir Allaha, ancaq biz bunu dərk eləyə bilmirik. İkinci də nədir? Şeytanlar, vəlcin və cinlər. Yəni, biz bilirik, iman edirik ki, bunlar var, bunlar haqdır, var, Allah da Allah bunlardan bizə xəbər verib, lakin biz onları nə görürük, nə işidirik. Yəsəunə fil ardı zəhəbən və iyəbən. Deyir ki, onlar yeryüzündə gedirlər, gəlirlər, yəni cinlər, şeytanlar. Və qəd həzərətil cinnu ilə Rasulilləhi sallallahu aleyhi və səlləm və istəmə'u li qıraətihi və ansatu. Deyir ki, və cin surəsində necə ki bu gəlir, Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəliblər cinlər, ona qulaq asıblar, onun oxumağına qulaq asıblar və susublar, yəni dinləyiblər. Və vəlləu ilə qavmihim munzirin. Sonra da öz qövmlərinə, yəni cinlərin yanına qayıdıblar, onları qorxudublar, onları dəvət ediblər. Yəni, İslamı qəbul ediblər və qayıdıb öz cinlərinə nə ediblər? Dəvət ediblər, qorxudublar, çəkindiriblər. Və mə həzə fəhum məhcubunə ənnə. Yəni, biz bunları bilirik hamısını. Allah da Allah Quran-ı Kərimdə bunları bizə bildirir. Lakin bununla bərabər də Allah da Allah onları bizdən bağlayıb, örtüb, biz onları görmürük. Və fi zəlikə yəqulullahu tealə, Allah Taala bu barədə buyurub, Yə bəni Ədəmə lə yəftinənəkumuş şeytanu kəmə axracə əbəvəykum minəl cənnə, yənzi'u ənhumə səvət, libəsəhumə liyuriyəhumə səvətihimə, innəhu yarakum huvə və qabiluhu min həysu lə tərəvnəhum. İnna cəalnə şeyatinə əvliyəə lilləzinə lə yu'minun. Əl-Əraf surəsi 27-ci ayədə Allah Taala buyurur ki, Ey Adəm övladları, şeytan sizi fitnəyə salmasın, yəni azdırmasın, necə ki bir-birinə övrətlərini göstərsinlər deyə valideynlərinizin, yəni Adəm və Həvvanı, paltarlarını çıxartdırdılar, onları cənnətdən çıxartdı. Daha doğrusu, yəni onların paltarlarını çıxartdıraraq onları neynədi? Cənnətdən çıxartdı. Bilirsiniz ki, bu Adəmlə Həvvanın cənnətdən çıxma qissəsini bilirsiniz ki, şeytan onları gəlir fitnəyə salır, onları aldadır ki, Allah Taala çünki onlara bir ağacdan ağaca yaxınlaşmağa qadağan etmişdi və şeytan gəlir onları aldadır ki, bunu, yəni Allah sizə ona görə qadağan edib ki, siz əbədi olmayasız deyənə və onlar da şeytana inanırlar və o ağaca yaxınlaşdıqda onların, yəni paltarları, yəni əyinlərindən çıxır və onlar bir-birinin övrətlərini görürlər və bununla da Allahın əmrinə asi olduqlarına görə Allah da Allah onları cənnətdən çıxarır, yeryüzünə göndərir, həmçinin iblisi də. Lakin Adəm əleyhissalam və Həvva əleyhissalam tövbə eləyirlər və Allah da Allah onları bağışlayır. Və Allah da Allah da burada nə edir? Adəm övladlarına xitab eləyir, müraciət eləyir ki, Necə ki, şeytan sizin valideynlərinizi, Adəm və Həvvanı azdırmışdı, onları fitnəyə salmışdı, sizi də azdırmasın, sizi də fitnəyə salmasın, yəni diqqətli olun, ondan çəkinin. Və sonra da ayənin sonunda da deyir ki, həqiqətən siz onları görmədiyiniz halda, yəni şeytanı və onun zürriyyətini, onun dəstəsini, tabiçilərini görmədiyiniz halda, O və onun nəsli sizi görürlər. Yəni, şeytanlar, cinlər bizi görür, lakin biz onları görmürük. Sonra da Allah Taala buyurur ki, şübhəsiz ki, biz şeytanları iman etməyənlərin dostları etdik.
Aydındır. Yəni bu misalda şeyx ona görə çəkir ki, yəni hər bir şeyi biz dərk edə bilmirik, hər bir şeyi biz görə bilmərik. Necə ki biz qəbir əzabını, qəbir nemətini dünyada olarkən görmədiyimiz kimi bir çox şey var ki, biz onları da görmürük. Cinlər, şeytanlar var, lakin biz onları görmürük. Aydındır. Sonra da deyir ki, وَإِذَا كَانَ الْخَلْقُ لَا يُدْرِكُونَ كُلَّ مَوْجُودٍ فَإِنَّهُ لَا يَجُزُ أَنْ يُنْكِرُوا مَا ثَبَتَ مِنْ أُمُورِ الْغَيْبِ وَلَمْ يُدْرِكُوهُ Deyir ki, fikir verin, deyir, əgər məxluqlar, yəni insanlar, hər bir mövcud olan şeyi dərk etmirlərsə, onda onlara icazəli deyil ki, qeybdən sabit olan, yəni qeyb məsələlərindən sabit olan, yəni Quran və sünnədə səhih yolla gələn şeyləri inkar etsinlər. Onlara icazəli deyil. Çünki sizin bəhanəniz nədir? Biz onları dərk eləmirik, biz onları görmürük, eşitmirik, ona görə inkar edirik. Siz bunu eləyə bilməzsiniz, bu icazəli deyil. Çünki siz axı hər şeyi dərk eləmirsiniz. Hər şeyi dərk eləsəydiniz, bəlkə hə. Amma siz hər şeyi dərk eləmirsiniz. Onda gərək siz qəbir əzabını və ya nemətini dərk inkar etdiyiniz kimi hər bir şeyi inkar edəsiniz. Yəni, cinlərin, şeytanların mövcudluğunu da inkar edəsiniz, mələkləri də inkar edəsiniz və bəziləri doğrudan da eləyirlər. Və hər bir şeyi inkar edəsiniz. Hətta Allah Taalanı belə inkar edəsiniz. Çünki dünyada siz onu görmürsünüz. Və bununla da düşünürəm ki, kifayət eləyir. Və şeyx də bununla axirətə iman bölümünü başa vurur. Bundan sonra inşallah gələn dərsdə də qədərə iman barədə danışacağıq. Vallahu ələm. Və sallallahu və səlləmə alə nəbiyyinə Muhammed.